yoldaşları adına Rais qardaşımıza söz verək. Onu dəvət edəyiz yanımıza. Onun da xeyir duasını eşidək. Rais qardaşımızın timsalında bütün qardaşları hamını rəqsə dəvət edək. Allah xoşbəxt eləsin. Allah təala hər birinizin qapınızda belə gözəl bir xoşbəxt qismət olsun inşallah. Zəmi subaylarımıza qismət olsun. Azad, təbrik edirsən, qardaş. Sənin atana, anana, gözün aydın olsun. Allah təala nə arzun, nə diləyin var, eyni zamanda valideynlərlə bir yerdə ona satmaq arzun. Bir daha təbrik edirəm kollektiv adından. Elçin müəllimin adından təbrik edirəm bütün kollektiv adından. Sən həqiqətən bizim gözəl işçimizsən, həqiqətən tərifə layiq işçimizsən. Bir daha təbrik edirəm öz adından bütün kollektiv adından. Allah xoşbəxt eləsin. Biz də bəyimizə uzun ömür, can sağlığı, ailə xoşbəxtliyi arzulayırıq. Sağ olun. Mən də Azad sənə təbrik edirəm aləvi, üzün həmişə gülsün, mən də kollektivim adından və obşif edirəm, hər şey ürəyində olsun, sağ olun.
Thank you.
Thank you.
gözəl məclisdə çox hörmət bəslədiyimizə Şam Əli iştirak edir. Mən istəyirəm sözü ona verəyim. Gözəl musiqiçi dostumuz, buyursun. Biraz bir, de. Oh,
Thank you.
şərəf şöhrət ilə şan atadır. Hər bir övlada şərəf şöhrət ilə şan atadır. Başa tac qəlbə fərək təxt-i Süleyman atadır. Hürmətin saxla gələn daima aləmdə olur. Hürmətin saxla gələn daima aləmdə olur. Çün səni dünyaya bəxş edən insan atadır. Yeah.
Təbrik edirik. Ona uzun ömür, can sağlığı arzulayırıq. Dostumuz Abilin adından, qardaşlarım, bütün burada iştirak edən qardaşların adından Rövşən əmin doğum günü təbrik edirik. Ona uzun ömür, can sağlığı arzulayırıq. İrani, İrani. Sən dünyaya gələn gündür, gələn gündür. Elimizdə toy gündür, toy gündür. Bak at gülüm, şart gülüm, mübarek gülüm, mübarek gülüm.
yaxşı dostların xahişi ilə bir Lənkəran mahnısı oxuyaq. Hər qarış torpağın qızıl dallaha, hər qarış torpağın qızıl dallaha. Almazdı zümrüt,